Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan ərazisində vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş bütün şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bakı vaxtı ilə saat 12:00-da ölkə ərazisində nəqliyyatın və piyadaların hərəkəti dayandırılıb. Eyni zamanda avtomobillər siqnal, gəmilər və yerüstü qatarlar isə fit veriblər. Həmçinin Bakıda və digər rayonlarda, qəsəbələrdə, kəndlərdə Azərbaycanın xarici ölkələrdəki diplomatik nümayəndəliklərində dövlət bayraqları endirilib. Qeyd edək ki, Azərbaycan Prezidenti İlham Əliyevin 2 dekabr 2020-ci il sərəncamına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əsgər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq hər il sentyabr 27-si Azərbaycanda anım günü kimi qeyd ediləcək. Vətən müharibəsi zamanı Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olmuş əsgər və zabitlərə, qətlə yetirilən mülki vətəndaşlara və itkin düşmüş soydaşlarımıza ehtiram əlaməti olaraq sentyabrın 27-sində anım günündə Bakı şəhərində yürüyüş təşkil edilib. Azərbaycan Respublikasının Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, gənc kursantlar və hərbçilər vətən müharibəsi zamanı Azərbaycanın ərazi bütövlüyü uğrunda şəhid olan igidlərin, itkin düşən hərbçilərin və Ermənistan dövləti tərəfindən törədilən insanlıq əleyhinə və müharibə cinayətləri nəticəsində qətlə yetirilən mülki əhalinin hər birinin fotolarından ibarət plakatlarla yürüyüş edərək xalqın birliyinin daimi və sarsılmaz olduğunu, vətənə sevgi, şəhidlərə ehtiramın əbədiliyini bir daha nümayiş etdiriblər. Neftçilər prospektində başlayan yürüyüş Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən bugün təməli qoyulan Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinə də davam edib. Yürüyüşdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin və Bakı Qarnizonunda yerləşən hərbi hissələrinin 3000 nəfərədək çox kursant və hərbi qulluqçusu iştirak edib. Qeyd edək ki, Azərbaycanın digər bölgələrində də Vətən Müharibəsi şəhidlərinin xatirəsi anılıb. Azərbaycanda Zəngəzur dəhlizinin yaradılması ilə bağlı geniş miqyaslı işlərə başlamışıq. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Türkiyənin Anadolu Agentliyinə müsahibəsində bildirib. Zəngilana dəmir yolu və avtomobil yolu çəkilir. Hava limanı tikilir. Ona görə də hesab edirəm ki, 2 il ərzində öz torpaqlarımızdakı işləri görəcəyik. Çünki burada işlərin həcmi çox böyükdür. Ermənistan ərazisində dəmir yolu və avtomobil yolunun uzunluğu 40 kilometrdir. Bu, 1-1,5 il ərzində edilə bilər. Biz bunu gözləyirik deyə Prezident vurğulayıb. Hədə-qorxu ilə pul tələb edən jurnalist saxlanılıb. Abşeron rayonunda yerləşən ictimai iaşı obyektlərindən birinin sahibi rayon polis idarəsinin Mehdiabad polis bölməsinə şikayət edərək tanımadığı bir nəfərin özünü jurnalist kimi təqdim edib, güya obyektdə karantin qaydalarının pozulduğunu və bu barədə reportaj hazırlamamaq üçün ondan hədə-qorxu ilə pul tələb etdiyini bildirib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə bölmə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən qanun pozuntusunu törətməkdə şübhəli bilinən Nərmin Hacıyeva obyektin sahibindən 500 manat alan zaman saxlanılaraq Mehdiabad polis bölməsinə gətirilib. Onun üzərində şəxsi axtarış aparılan zaman hədə-qorxu yolu ilə əldə etdiyi pul vəsaiti, saxta jurnalist vəsiqəsi və digər maddi sübutlar aşkar olunaraq götürülüb. O, ifadəsində özünü jurnalist kimi təqdim edərək qeyd edilən hadisəni törətdiyini etiraf edib. Faktla bağlı Mehdiabad polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Abşeron rayon
polis idarəsinin istintak şöbəsinə göndərilib. Bu şəxsin Abşeron rayonu ərazisində, eləcə də paytaxt ərazisində digər analoji cinayətlər etdiyi istisna olunmur. Nərmin Hacıyevanın qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Abşeron rayon polis idarəsinə və ya ərazi üzrə polis orqanlarına, həmçinin Nazirliyin 102 xidməti zəng mərkəzinə məlumat verə bilərlər. Avqustun 11-dən sentyabrın 11-nə də yenə də İrandan gələn 60-a yaxın tır qanunsuz olaraq Qarabağa hərəkət edib. Bunun qarşısını almaq üçün biz əməli və praktika addımlara keçirik. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Türkiyənin Anadolu Agentliyinə müsahibəsində bildirib. Bizim davranışımız və addımlarımız məsuliyyətlidir. Dostluq əlaqələrinə əsaslanandı. Birinci dəfə şifahi xəbərdarlıq etdik. İkinci dəfə rəsmi nota verdik. Üçüncü dəfə gömrük, sərhəd və polis postları qurduq. Beləliklə, biz Ermənistan ərazisindən keçən və Azərbaycan ərazisindən keçən yola artıq nəzarət etməyə başladıq və ondan sonra Qarabağa gedən tırların sayı sıfır indi. Baxın, buna gətirib çıxarmaq lazım idi. İndi orada, Rusiya sülhməramlı qüvvələrinin nəzarəti altında olan Qarabağ bölgəsində cəmi 25 min adam yaşayır. Bu bazar o qədər önəmlidir, o ticarət o qədər önəmlidir ki, dost və qardaş saydığın ölkəyə qarşı nümayişkəranə şəkildə belə hürmətsizlik edirsən, əlbəttə, biz beynəlxalq konvensiyalarda və beynəlxalq hüquqda təsbit edilmiş bütün imkanlardan istifadə etdik. Bəziləri deyir ki, İran tırlarından rüsum alınır. Biz indi xarici ölkəyə gedəndə rüsum ödəyirikmi? Ödəyirik. Onlar Azərbaycan ərazisindən istifadə edirlərsə, rüsum ödəməlidirlərmi? Ödəməlidirlər deyə Prezident vurğuluyor. Yunanistanda Krit adasında 5.7 bal gücündə zəlzələ baş verib. Bu barədə AFAD məlumat yayıb. Zəlzələ yerin 9.62 kilometr dərinliyində meydana gəlib. Zəlzələ nəticəsində bəzi binalar çöküb. Bölgədəki elektrik dirəkləri aşıb. Dağıntılar altında qalan bir nəfər isə həyatını itirib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 28-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində bəzi yerlərdə yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-18, gündüz 20-22 dərəcə isti. Bakıda gecə 15-17, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 764 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Əsasən, şimal və şərq rayonlarında intensiv olacağı ehtimalı var. Səhər dağlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 20-25 dərəcə isti, dağlarda gecə 4-8, gündüz 8-13 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, sentyabrın 28-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.